İspanyalı sabiq futbolçu, hazırda Bayer Leverkusen'da işleyen Xabi Alonso növbəti mövsümdən Real Madrid'də rəhbərliyə edəcək. Bu barədə İspanya mətbuatında xəbərlər paylaşılıb. Bildirilir ki, Alonso gələn yaydan etibarən Kral Klubunun sükanı arxasına keçəcək. 41 yaşlı mütəxəssis bu vəzifədə gələn ildən etibarən Braziliya millisini çalışdırmağa hazırlaşan Carlo Ancelotti'ni əvəzləyəcək. Xatırladaq ki, Xabi Alonso futbolçu kimi 2009-2014-cü illərdə Realın şərəfini qoruyub. 236 maçda 6 gol vuran sabiq yarı müdafiəçi Los Blancos'la La Liga, İspanya Kuboku və Super Kuboku, eləcə də Çempionlar Ligasında qələbə qazanıb. Maraq üçün deyək ki, Alonso'nun rəhbərliyi ilə Bayer ötən mövsüm Bundesliga'da 6-cı olub. Cari mövsümdə isə 5 turdan sonra 13 xalı olan Leverkusenlilər Bavariya ilə birlikdə 1-ci, 2-ci yerlər bölüşdürürlər. Carlo Ancelotti'nin çalışdırdığı Real Madrid isə son turda Atletico'ya 1-3 hesablı məğlubiyyətdən sonra 15 xalla 3-cü yerdədir. Kral klubu 1-ci və 2-ci yerləri bölüşdürən Barcelona və Girona'dan 1 xal geri qalır.